Əgər müəllim, tələbələr bu imtahanı hazırlayarkən etdikləri ümumi səhvlər nələrdir? Tələbələrin ən böyük etdiyi səhvlərdən biri onların tələskənliyinin olmasıdır. Yəni düşünürlər ki, ə, sürətli danışaraq yüksək bal əldə edə bilərəm, amma daha çox imtahan götürən eksaminatorlar məzmunlara daha çox təbiiyyət üstünlük verir, nəinki sürətə. Düzdür, sürətli danışığın özünəmli cəhətləri var, amma nə dərəcədə daha sürətli danışacam? Mənim imtahan rəhbəri məni anlamayacaq, bu yüksək bal gətirəcək anlamlına gəlmir. Bundan əlavə tələbələrin dinləmə nöqteyi-nəzərindən qarşı tərəfdə dinləmə, səbrlə və iradə ilə hazırlıq prosedurları daha çox yüksəb-aləgəlmiş çıxarır və davamlı olaraq hər gün qeydlər apararlarsa, gündəlik 2-3 saat ərzində qeydlər apararsa özləri üçün və oxumağı, bəyin çox ən böyük problemləri də yaranır oxuma və yazma üzərində. Hansı ki, tələbələrin yazaraq öyrənə biləcəyi bir mövzuları və oxuyaraq daha çox analitik fikir yürüdə biləcəyi mövzuları tələskənlik elleyərək ümumiyyətlə tez müddətə bitirməsi və ya hələ də vaxtını bölə bilməməsi və sonda imtahan vaxtının bitməsinə gətirib çıxardır hansı ki cavabların düzgün şəkildə yəni verilməsinə riayət etmə